Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. UEFA Avropa Ligasının playoff mərhələsinin ilk oyununda üz-üzə gələcək Olimpiyaya və Qarabağa komandaları arasında oyun start götürüb uz.az xəbər verir ki, maç Azərbaycanın Əidman Ətəli kanalında canlı yayımlanmalı idi. Lakin qarşılaşmanın yayımlanması baş tutmayıb. Telekanlardan isə bu barədə heç bir açıqlama verilməyib.